Zəfər gününə özəl bu duyğu elə bir duyğudur ki, heç nə ilə müqayisə etmək mümkün deyil. Xalq artisti Azər Zeynalov. Bu mahnı mənim yaradıcılığımda xüsusi yer tutur. Vətənpərvər mahnıların pərdə arxası məqamları. Dedi, oğlum, sən bu mahnıya əbədi bir ömür verdin. Özəl. Bunu deyək ki, o insanlar bilsin. Kazım Zübhan ilə baş sponsor Final Çay. O bir klassikadır. Xüsusi sponsor, rahatlıq və mənəvi zövq bir arada. Şərəf konsept. Əziz dostlar, axşamınız xeyir olsun. Sizi salamlayırıq. ARB TV-də bir özəl media layihəsi olan özəl efirdədir və bugün həqiqətən də özəl buraxılışlardan birini təqdim edirik. Və bugün sizə Azərbaycanı çox sevən bir insan və bu sevgidən ortaya çıxan yüzlərlə nəğmələrin ifaçısı, Azərbaycanın və Dağıstanın xalq artisti Profesor Azər Zeynalovla görüşdürəcəyik. Azər mənim, xoş gəlmişsiniz. Xoş görmüşük, xoş görmüşük. Belə bir gündə sizinlə görüşmək, xalqımızla görüşmək mənim üçün çox xoşdur. Əziz və hörmətli tamaşaçılar, böyük qələbənin Azərbaycanın ikinci vətən müharibəsində, 44 günlük vətən müharibəsində əldə etdiyi, böyük qələbəyə həsr etdiyimiz özəli biz birazdan davam etdirəcəyik. Mən sizə verilişimizin baş sponsorundan danışmaq istəyirəm. Verilişimizin baş sponsoru Final Çaydır. Dadlı, ləzzətli, klassik dadı və əlbəttə ki, zəngin qoxusu ilə 30 ildə Final Çayı yalnız qablaşdırmasını dəyişdi, yalnız dizaynını dəyişdi. Onun əsrarəngiz qoxusu, onun hər gün evimizdə dəmlənən Final Çayının dadı bu gün də 30 ildəki kimi öz keyfiyyətini qoruyub saxlayır. Final Çay. O bir klassikadır. Verilişimizin xüsusi sponsoru isə Şərəf Konseptdir. Çəkiliş etdiyimiz hər gün, hər veriliş bizim üçün özəldir. Çünki buranın peşəkar komandası, buranın gözəlliyi, buranın əsrarəngiz atmosferi bizim çəkilişimizi biraz daha maraqlı edir. Elə ona görə də soruşursunuz, siz harada çəkim edirsiniz? Biz Şərəf Konseptdə çəkim edirik. Öz qonaqlarınıza, özünüzə şərəf verin. Gəlin bura və bu gözəlliyi öz gözlərinizdən görün. Şərəf konsept, mükəmməl uyum, keyfiyyət və mənəvi zövq bir arada. Əziz dostlar, ARB TV-də özəl davam edir. Bugün bizim özəl qonağımız dəyərli Azərbaycanın və Dağıstanın xalq artisti Profesor Azər Zeynalovdur. Məhz onu bugün dəvət etməyimizin səbəbi bugünkü günün özəlliyi ilə bağlıdır. Sizi xoş gördük bir daha Azər müəllim. Çox sağ olun. Doğrudan da bu qələbə bizim hər birimiz üçün qiymətsizdir. Hər birimizin başı ucadır. Bəli. Hər birimizin ürəyi göylərdədir, elə deyək. Sevincimizin həddi-hüdudu yoxdur. Sözlə ifadə etmək bunu, mən deyərdim ki, çətindir bu duyğu, bu hissi. Hətta mən o ifadə etmək fikrinə gələndə qeyd edim ki, bu yaxınlarda mən bir neçə rayonumuzda oldum. Bəli. Çəkilişlərlə bağlı, tədbirlərlə bağlı Şuşada oldum. Deməli, Xudafərin körpüsünün üstündə çəkilişimiz oldu. Yəni, Cəbrayıl rayonunda, Qubadlı rayonunda oldum. Və inanırsınız ki, adam söz tapa bilmir bu xoşbəxtliyi ifadə etməyə. Elə o sualı verəcəkdim ki, orada olarkən duyğularınızı bizimlə bölüşün, bax, orada yaşadığınız o hissləri. Çünki siz təsəvvür edin, bax, indi mən orada olmamışam, bir anlıq özümü qoyuram sizin yerinizə və nə hisslər keçirəcəyimi bilmirəm, amma bilirəm ki, bu çox fərqli bir duyğulardır. Yəni, 30 illik həsrətə son qoyulur və sən bəlkə də yuxuda gördüyün o Şuşanı, yəni canlı görsən, o torpağa toxunmaq şansı qazanırsan. Azər müəllim, necə duyğuydu o duyğular? Mən sizə deyim ki, bu duyğular bəlkə də bizdə heç vaxt olmamışdı. Bəli. Heç buna bənzərə duyğu olmamışdı. Çünki bu elə bir hadisə idi ki, düşməndən azad olan torpaqlara biz ayaq basırdıq. Bu bənzərsiz bir duyğudur. Bəli. Burada həm kədər var. Burada həm qürur var. Bəli. Həm sevinç var. Sevgi var. Hər şey, bəli, hər şey burada birləşib. Bu duyğu elə bir duyğudur ki, heç nə ilə müqayisə etmək mümkün deyil. Əlbəttə ki, biz
bu hadisenin yani baş vermesinde şehitlerimizi anmayabilmeliyik. Canlarından keçen şehitlerimizi anmayabilmeliyik. Biz onları ömür boyu hatırlayacağız ve ömür boyu da onlara minnettar olmalıdır. Bu yakınlarda ben bir görüşte iştirak ettim. Şehit analarıyla görüşüdü. 300'e yakın şehit anası bu görüşte iştirak edirdi. Ben orada okudum ve okuyandan sonra çıxış da ettim. Sözlerim de buydu ki, dedim, okumak ne kadar çetindirsə burada sizin karşınızda, danışmak ondan da çetindir. Ve sözlerimden biri de buydu ki, şehit anaları her zaman başınızı uca tutun. Çünkü bu boyda halk sizden gurur duyur. Çünkü sizin verdiğiniz terbiyenin neticesinde böyle yiğit oğlanlar yetişti. Ve onlar bizim vətənimizi xilas etdi, bizim de başımızı bir xalq olarak uca etdi. Bu doğrudan da, həqiqətdə də belədir. Ve biz həm şəhid analarına, həm şəhidlərə ömrü boyu borçluyuz. Bəli. Azər müəllim, sizin çox gözəl bir mahnınız var. Ümumiyyətlə sizin yaradıcılığınızda, sizin repertuarınızda Azərbaycan mahnıları, vətən ruhlu mahnılar ana xətt kimi keçir. Bir mahnınız var, belki vətənə həsr olunmuyub. Biz o mahnını her Tanrıya şükür edəndə, her bu günümüzə şükür edəndə xatırlayırıq. Sizin en güzel əsərlərinizdən biri, Şükriyə Taliyə, Şükür Xudaya. Ve çok garibədir ki, o mahnı sanki əslində bugün söhbət açdığımız o büyük qələbəyə həsr olunub. Şükür Tanrıya edirik ki, bizi doğma torpaqlarımızdan qovdu. Şükriyə taliyim, şükür Xudaya. Gördüyüm doğru mu, yoksa bir rüya? Dolu yüreğime bu dadlı hülya. Yaşayabilmerem bir kere sensiz. Ümumiyyətlə, mən deyərdim ki, Əhməd Cavadın yazdığı Bəli. Hər bir söz, hər bir şiir orada vətən var. Bəli. Orada vətəndən bəhrələnir. Vətəni yad edir, haradasa toxunur. Hətta lirik mahnılarda, lirik şiirlərdə belə. Amma Əhməd Cavadın, bilirsiniz ki, himnin sözləri də Əhməd Cavadındır və Əhməd Cavad ümumiyyətlə Azərbaycanın istiqlal şairidir. Onun bütün yaradıcılığı vətənlə bağlıdır. Çırpınırdı Qara Dənizdən bu yana. O barədə də danışacağıq. Bu yaxınlarda da mən bir mahnısını oxudum. Bayrağım, Azərbaycan bayrağına həsr olunmuş bir mahnıdır. Mahnının bəstəkarı Aydın Əzimovdur. Bəli, bu mahnı da bu yaxınlarda mənim ifamda lentə alındı və bu da Türkiyənin sifarişi idi. TRT kanalında buna klip çəkilməlidir. Bəli. O münasibətlə bizim deməli filarmoniyamız, Azərbaycan Dövlət Filarmoniyası, onun kollektivi, xoru, simfonik orkestri çox sağ olsunlar ki, bu işi gözəl səviyyədə, yüksək səviyyədə yerinə yetirdilər və bu lentə alındı, səsi lentə alındı və Türkiyədə bunun klipi TRT kanalı ilə yığılıb göstərilməlidir artıq. Çox yaxşı. Azər müəllim, mən təqdim edərkən söylədim ki, siz Azərbaycanı çox sevən bir vətəndaşsınız. Sizin peşənizi, ifaçılığınızı bu öz yerində, amma bir vətəndaş olaraq Azərbaycanı çox sevənsiz və o sevgi artıq peşənizdə də özünü göstərir, ortaya yüzlərlə vətən haqqında mahnılar çıxır. Son lentə aldırdığınız bir mahnı var, o mahnını bir çox ifaçıların biz yorumunda eşitmişik, amma sizdə də başqa bir ruh var, Çırpınırdın Qara Dəniz, hani bayaq özünü söylədiniz. Bəli. O mahnıda da başqa bir coşku var, başqa bir vətən hissləri var o mahnıda. Bu barədə danışaq zəhmət olmasa. Bir qədər orada dramaturji xətti çalışmışam ki,
bir balaca inkişaf elətdirim. Ayrı düşmüş dost dilimdən illər var ki çarpar sinan. Vəfalı Türk geldi yenə, yol ver Türk'ün bayrağına. Çırpınırdı Qaradənizin bir neçə variantı var. Bəli. Mənim ifamda. Bu da bir variantıdır. Amma sizin dediyiniz o variantı mən bilirəm hansını deyirsiniz. O daha nəsə diqqət mərkəzindədir. Diqqət mərkəzindədir. Ümumiyyətlə bu mahnı mənim çox sevdiyim mahnılardan biridir. Mənimlə yaradıcılığımda. Yenə də Əhməd Cavadın sözləri, Üzeyir bəyin musiqisi ölməz əsərlərdir. Bəli. Bunlar hər zaman yaşayacaq, hər zaman oxunacaq. Məndən sonra neçə-neçə gənclərimiz, yeni meydana gələn ifaçılarımız bunları oxuyacaqlar və oxumalıdırlar da. Oxuyacaqlar ona görə ki, bunlar hamısı bir məktəb səviyyəsində olan əsərlərdir. Həm də vətən var. Eynən. Vətən əlbəttə ki, biz nəğmələrimizdə, bu bizim vətəndaş borcumuzdur ki, biz öz nəğmələrimizdə vətəni daim tərənnüm eləyək. Və yaxud da ki, hansısa başqa bir ölkəyə gedəndə vətənimizi layiqincə təmsil etmək üçün belə mahnılardan, məktəb mahnılardan, yəni necə deyim, səviyyə baxımından yüksək olan mahnılardan istifadə eləyək. Bu da vətən sevgisinin bir tərəfidir. Mən sizinlə razıyam. Ümumiyyətlə, indi siz sənətkarsınız deyə biz indi musiqidən danışırıq və verilişimiz daha çox belə deyək də mədəniyyət xadimləri ilə görüşdən bəhs edir. Hər insan öz peşəsində ümumiyyətlə vətəni tərənnüm etməlidir. Müəllim öz şagirdlərinə, bilmirəm, həkim öz pasientlərinə və başqa. Siz indi sənətkar və musiqiçi olduğunuz üçün siz öz nəğmələrinizdə vətənə olan sevginizi bildirirsiniz. Bir sual çıxır ortaya. Gəlin etiraf edək ki, Azər müəllim, keçən ildən əvvəl oxunulan mahnılarda bir həsrət var idi. Təbii. Bir qovuşmaq istəyi, indi mən danışıram, bütün bədənim lərzəyə gəlir. Bir qovuşmaq istəyi var idi və bir kədər var idi, hə, Azər müəllim? Əlbəttə. Amma bundan sonra, keçən ildən etibarən olaraq, oxunulan mahnılarda artıq sevinc var, artıq qürur var, artıq mənlik var, artıq sevgi var. Məhz o qələbədən sonra lenti aldırdığınız mahnılar oldu mu Azərbaycan haqqında? Əvvəla mən bir qədər toxunum sizin dediyiniz suala. Çox gözəl dediniz onu. Mən özüm də həmişə çıxışlarımda dedim ki, bu qələbədən sonra nə xoş ki, bizim bundan sonra yazılacaq mahnılarımızda həsrət olmayacaq. Bəli. Bəli, olmayacaq. Amma bir şey var, bu mahnıları da biz silib kənara ata bilmərik. Yox, mümkün deyil. Nə üçün? Bəli. Bunlar zəfərə aparan bir yoldur. Çox doğru. Bəli. Bu mahnıların özünün böyük xidməti olur. Hər an xatırlamalıyıq o mahnıları dinləyəndə ki, biz hardan gəlmişik və bu mahnıları hansı Bəli. Dövrdə oxumuşuq. Təbii, Bəli. Təbii. Həm də o mahnıların qiyməti oradadır ki, Bəli. Onlar bizim insanlarda coşku yaratdı. Bəli. Haradasa mahnıların da, əsərlərin də, mədəniyyətin ümumiyyətlə qüvvəsi çox böyükdür. Əlbəttə Mədəniyyət ki, əlbəttə insanları coşdura da bilər. İncəsənətin növləri, məsələn, mahnı çox populyar bir janrdır. Bəli. İnsanlarda böyük coşku yarada bilər. Tarix boyu, özünüz də bilirsiniz ki, sərkərdələr gedərkən, döyüşçülər gedərkən öndə bəli. Sazandalar gedirdi. Bəli. Musiqiçilər gedirdi. Onlar döyüş ruhunu döyüşçülərdə artırırdı. Həqiqətən də bu belə olub tarix boyu və bu gün də həmin missiya davam eləyir və həmişə də davam eləyəcək. Çünki musiqi elə bir coşku verir ki insana, insanın ruhuna. Bunu başqa bir alternativ qüvvə yoxdur. Məsələn, başqa bir lazım. Alternativ qüvvə. Və gəlirəm o məsələyə ki, sizin sualınız belə oldu. Yeni mahnılar lenti aldınız mı? Bəli, elə bayaq qeyd etdiyim Azərbaycan bayrağına mahnısı mənim yeni lenti aldırdığım mahnılardandır və mən sizə deyim ki, bu mahnıda deməli böyük, yenə də deyim, coşku var və böyük bir parlaqlıq var, işıq var. Ona görə də bugünkü gündən
məhz bugünkü qələbə ilə səsləşən bir əsərdir. Biz indi mövzunu biraz lap əvvələ gətirsək, 90-cı illərə, həmin illərdə çox pozitiv, çox əhval-ruhiyyəli bir mahnı ərsəyə gəldi. Biraz belə deyək, hətta məzəli klipi də var idi, indi tamaşaçılar ekranda görürlər. Gəncədən gəlirəm. Gəncə Azərbaycanın ən gözəl şəhərlərindən biri sayılır və mən çox təəssüf hissi ilə bildirirəm ki, bu 44 günlük vətən müharibəsində əziyyət çəkən, hücuma məruz qalan, günahsızların qurbanı olduğu bir şəhər oldu. Mən bunu çox təəssüf hissi ilə bildirirəm. Mən çox üzdü o hadisə və Bərdə hadisələri. Biraz Gəncə də Azərbaycandır. Yəni Gəncə də Azərbaycanın bir şəhəridir, gözəl şəhəridir və bu barədə zəhmət olmasın. Elə bayaq onu deyirdim ki, Əhməd Cavad hər bir yazdığı sözdə Azərbaycanın hansısa bir bölgəsini də olsa mütləq qeyd edir. Onun vətən sevgisindən irəli gəlir. Vətən sevgisindən irəli gəlir. Bəli. Lirik bir mahnıdır. Lirik bir sevgi haqqında olan bir mahnıdır. Amma yenə də burada vətənimizin adı çəkilir. Burada vətənin ab-havası var. Adət-ənənəmiz görünür. Orada bizim geyimlərimiz, geyim mədəniyyətimiz görünür. Eynən. Hətta onun klipində də bu qeyd olunub. Baş sponsor Final Çay. O bir klassikadır. Xüsusi sponsor. Rahatlıq və mənəvi zövq bir arada. Şərəf konsept. Əziz dostlar, ARB TV-də özəl davam edir. Bugün bizim özəl qonağımız dəyərli Azərbaycanın və Dağıstanın xalq artisti Professor Azər Zeynalovdur. Bəyək yaxşı bir söz söylədiniz. Dediniz ki, mədəniyyət çox böyük bir sahədir. Hətta bunu bilmirəm kim söyləyib. Bunu bir neçə dəfə söyləmişəm mən. Deyib, bir ölkəni məhv etmək istəyirsənsə, onun mədəniyyətini əlindən alacaqsın. Azərbaycan mədəniyyəti isə, Azərbaycan musiqisi isə o qədər zəngindir ki, və mən sizə deyim ki, Azər mənim, həqiqətən də bu sual məni çox maraqlandırır. Nədənsə, başqa ölkələrdə, başqa ölkənin musiqisində bu qədər öz ölkəsini tərənnüm edən mahnılar yoxdur. Amma bizdə hələ retro estradada, hələ klasik estradada Azərbaycanı tərənnüm edən mahnılar olur. Mənim üçün bu sualı verəndə kiməsə deyir ki, biz qəlbi yaralıydıq deyə ona görə şairlər bu sevgini vəsf edirdilər öz şeriatında, bəstəkar öz bəstəsində. Niyə belədir Azər mənim? Məsəl üçün, qardaş ölkə Türkiyədə. Deyir ki, onlarda çox nadir hallarda mən, orada hərbi orkestr ifa edir yalnız bu tip mahnılar. Amma bizdə estrada janrında oxuyan ifaçılarda da, mahnı janrında da, bilmirəm, hətta caz belə deyək, janrında belə vətənpərvər mahnılar var. Heç bir ölkədə bu qədər öz ölkəsini tərənnüm edən mahnılar yoxdur. Amma bizdə görün nə qədər hər müğənninin demək olar ki, repertuarında Azərbaycan mahnısı var. Elədir, tamamilə doğrudur. Düz deyirsiniz ki, bizdə vətən mövzusuna çox geniş yer bəli. Ayrılıb. Xüsusilə də son dövrdə bu hadisələr başlayandan sonra daha da artdı belə mahnıların bəli. Sayı. Amma əvvəlcədən də belə mahnılara bizim olub. Bir neçə müğənnilərimiz var ki, öz yaradıcılığında vətənpərvərlik mövzusuna çox böyük yerə ayırıblar. Və bu da əlbəttə ki, vətən sevgisindən əmələ gələn bir halıdır. Eyni zamanda bizim bəstəkarlarımız da belə mahnıları yaradırdılar. Şairlərimiz də bu mövzuda sözlər yazırdılar. Heç, məsələn, sakitlik olan zamanlarda da belə mahnılarımız bizim yaranmışdı. Yəni, mən çox-çox illər öncə nə deyirəm, Azərbaycan haqqında nə qədər bizim gözəl mahnılarımız vardı. Bəli. Məsəl üçün, mən çox yaxşı xatırlayıram. Çox xoşuma gəlir o mahnı. Baxmayaraq ki, onu Ələkbər Tağıyev əslində peşəkar musiqiçi deyildi, amma onun bir gözəl mahnısı var idi. O da sanki bu günü vəsf edir. Nə gözəldir, nə qəşəngdir Azərbaycan. Bəli, Hüseyn Ağadiyev səhv eləməmiş. Hüseyn Ağadiyev oxuyub, Ələkbər Tağıyev yalnız mahnının bəstəkarıdır. Etibarın tükənməsi Dost barısı dostluğuna görən desin Nə gözəl Azərbaycan Görən desin nə gözəl Azərbaycan
Daha sonra var idi Şövkət Hanım Ələkbərovanın repertuarında, Rəşid Behbudovun yaradıcılığında. Rəşid Behbudovun ifasında Azərbaycan, Rauf Hacıyevin Azərbaycan mahnısı. Tofiq Quliyevin silsilə vətən haqqında mahnılar var. Müslüm Maqamayevin özünün Odlar Yurdu mahnısı, sonra elə Azərbaycan mahnısı, özünün bəstələdiyi bu mahnılar. Nə qədər böyük, özdə, hansı dövrdə yaranıb? Vətən sevgisidir bunlar hamısı. Yeri gəlmişkən, həmkarlarınızdan söhbət düşdüsə, xoşunuza gələn, amma heç lentə aldırmadığınız, bax adını çəkdi Hüseyin Ağa Hadiyevin adını çəkdi, Rəşid Behbudovun adını çəkdi, Şövkət Ələkbərovanın adını çəkdi, siz Müslüm Maqamayevi yad etdiniz. Var mı həmkarlarınızın repertuarında Azərbaycan mahnıları? Deyir ki, çox qəşək mahnıdır, bəyənirsiniz o mahnını. Bir dinləyici olaraq qulağı asırsınız o mahnıya. Əlbəttə, əlbəttə, hər zaman dinləyirəm, hər zaman Rəşid Behbudovun ifasını, hər zaman onu dinləməmək mümkün deyil, sevə-sevə. Müslüm Maqamayevin ifasını, orada o Müslümün səsi, mən çox baritonlar eşitmişəm. Amma Müslümün səsində olan istilik, hərarət hər baritonda yoxdur. Müslümdə elə bil bir qüvvə vardı ki, onun səsi insanı cəlb eləyirdi, özünə diqqət yaradırdı. Və səni məcbur eləyirdi ona qulaq asasın. Eynən, eynən. Azər mənim, bu anda bir məqamı xatırladım. Kulistə biraz biz bu barədə söhbət elədik. İndi istəyirəm tamaşaçılarımızla da bölüşəsiniz. Çox məşhur bir filmdə, Azərbaycanın incisi sayılan Bəxtiyar kino filmində bir mahnı var idi. O mahnı şəxsən siz tərəfinizdən dəyişilərək Rusiya adını daşırdı və Azərbaycan. İstərdim bir parça o mahnıdan, bir boğaz, həm də tamaşaçılar xatırlasın o mahnını və bir də o mahnını haqqında bizə danışasınız. O mahnı deməli 94-cü il idi. Mən elə təzə İtaliyaya getmişdim təhsil almaq üçün. Mən 2 il orada yaşamışam. Təzə getdiyim vaxtlarda çox darıxırdım. Çox darıxırdım. Vətən üçün, eləmi? Vətən üçün çox darıxırdım. Bakının daşı torpağı üçün çox darıxırdım. Və elə zümzümə edərkən bu mahnı özdə seyyah üstündədir. Seyyah məqamı üstündədir. Həm də kədər hiss eləyirdim. Bugün onu oxuyanda o qədər də kədər hiss eləmirəm. Amma orada eləyirdim. Bu mahnı gəldi dilimə və düşündüm ki, axı nə üçün Rusiya? Elə bunun seyyah üstündə olması Azərbaycana uyğundur. Və bunu elə 2-3 dənə sözü dəyişməklə mahnıda olan bütün o bütün o mövzu dəyişdi, şey dəyişdi, ruhu dəyişdi, deyim, müftədası dəyişdi. Və demək Azərbaycana gələndə tətilə gəlmişdim. Eldar Quliyev mənə zəng elədi. Mən bu haqda danışmışam televiziyada. Bir də danışaram böyük məmnuniyyətlə. Buyurun. Eldar Quliyev kino rejissor Tofiq müəllimin oğlu. Bəli. Mənə zəng elədi ki, Azər, bilirəm Bakıdasan, atamın ad günüdür. Gələrsən, iştirak eləyə bilərsən, bir-iki dənə mahnı ilə çıxış eləyərsən. Dedim, gələrəm. Getdim və gedəndə də düşünürdüm ki, elə bu mahnını orada oxuyacağam Azərbaycan kimi. Oxudum. Deməli, Tofiq müəllim bugünkü kimi yadında da gəldi, məni qucaqladı. Dedi, oğlum, sən bu mahnıya əbədi bir ömür verdin. Mən sənə 3 dənə də mahnı yazacaqam, söz verirəm sənə. Tofiq Quliyevdən 3 mahnı almaq. Bəli, böyük bir bəstəkarımız, dahi bir insan. Amma heyf ki, onlar dünyasını sonra dəyişdi, biraz xəstələndi. Alınmadı, amma bugün heç olmasa təskinlik tapıram ki, mən Tofiq Quliyevdən yeni bir nəsə eləmişəm. Yeni, buna bir yeni əsər kimi, çünki mövzusu dəyişib bunun. Ondan sonra bizim çox müğənnilərimiz bu mahnını oxuyublar, çox müğənnilərimiz. Bu mahnı mənim yaradıcılığımda xüsusi yer tutur, çox tədbirlərdə ifa eləmişəm onu. Azər müəllim, indi siz... Hətta, üzr istəyirəm, buyurun. Onun sonuncu bəndi təkrarlanırdı. Mən onun sonuncu bəndini atam Zeynal Vəfaya, şair Zeynal Vəfaya dedim ki, ora yeni bir bənd yazsın. Yeni bir bənd yazıldı,
ki köhnə bənd də təkrar olunmasın və həmin dövrü əhatə etmək üçün bu bənd bizim ölkəmizin rəhbəri, o zamanki rəhbərimiz Heydər Əliyevə həsr olundu. Ne güzel, ne güzel. Bugün de bak bizim bu qələbəmiz məhz onun koyduğu yol ve evladına bugün bizim cənab prezidentimize ötürüldü ve her il noyabr ayının 8-i bizim için silinmez bir tarih olarak yaddaşımızda her zaman kalacak ve bugün özümü çok xoşbəxt hissedirəm çünkü karşımda değerli sənətkar, musiqini çok seven bir insan Azər Zeynalov əyləşib. Şərəf vermişsiniz Azər müəllim. Çox sağ olun. Mənim üçün də xoşdur, şərəfdir. Baxmayaraq ki, teatrda işləriniz var. Bunu hətta dəvət edəndə belə söylədiniz ki, Kazım, mənim işim çox bu aralar, çox gərgindir. Amma əgər ki, vətən sevgisi, əgər ki, böyük qələbəyə həsr olunan bir proqram hazırlamışsınızsa, mən oradayım. Çox sağ olun. Mən ümumiyyətlə... Tamaşaçılar da görür ki, mən çox televizorlarda görünmürəm. Biraz iş çoxluğu ilə bağlıdır bu. Həm dərs deyirəm, kafedra müdürüyəm. Biraz iş çox olur həqiqətən də. Həm də başqa tədbirlərlə bağlı, səhnələrlə bağlı biraz işlərim çox olur. Amma siz inanın ki, bu bir il bundan qabaq, bu 44 gün ərzində mən hər gün iki dəfə Elə gün olurdu ki, 3 dəfə canlı efirlərdə çıxış edirdim. Bu bizim borcumuzdur. Çünki həmin günlər biz mütləq çıxmalıydıq, görünməliydik, öz sözümüzü deməliydik, xalqımızla bölüşməliydik, əskər analarına haradasa bir təskinlik verməliydik, əskərlərimizi coşdurmalıydıq. Bu bizim borcumuzdur. Bu bizim borcumuzdur. Təşəkkür Və bu gündə böyük məmnuniyyətlə qələbəmizi qeyd edirik. Çox sağ olun. İndi danışdıqca bax, hansı mahnılardan danışırsınızsa, hər biri ekranda görünür. Hər biri tamaşaçılar tərəfindən eşidilir. Biz bir daha o hissləri sizinlə bərabər, əziz tamaşaçılarımız, sizinlə bərabər yaşayırıq. Verilişimizin baş sponsoru Final Çaydır. O Final Çay ki, 30 ildir həyatımızdadır və ən özəl günlərimizdə, ən xoş günlərimizdə elə bizim söhbətlərimizə sirdaşdır. Elə bizim veriliş zamanı da, verilişdən öncə də bizim komanda Final Çayının bu əsrarəngiz qoxusundan yüksək enerji alaraq çəkilişə başlayır. İçi mən daxil əlbəttə ki. Final Çayından alın, şəhərin bütün mağazalarında satılır və əziz, dəyərli Azər müəllim, mən sizə də bu hədiyədən, bu final çayından təqdim etmək istəyirəm. Bunu qəbul edin bizdən. Buyurun, böyük nuş olsun. Böyük məmniyyətlə qəbul edirəm və istifadə edəcəyim. Təşəkkür edirəm. Nuş olsun Azər müəllim. Sağ olun, sağ olun. Əziz dostlar, verilişimizin xüsusi sponsoru isə Şərəf Konseptdir. Şərəf Konsept həqiqətən də çox gözəl bir məkandır. Mən hər dəfə söylürəm ki, bura təkcə mağaza demək olmaz. Bura mebel mağazası tək deyilə bilməz. Bura bir qaleriyadır. Bura bir fərqli bir atmosferdir. Fərqli bir əhval-ruhiyyədir. Və bizim verilişimizin yaxşı alınmasında əsas məqamlardan biri də məhz bu məkandır. Siz fikir vermişsinizsə, bizim hər verilişimizin dekoru dəyişir. Bax, bura Şərəf Konseptdir. Şərəf Konseptin iki mərtəbəli ayrı-ayrı otaqlarında biz hər dəfə çəkiliş edirik və buna görə Şərəf Konseptin peşəkar komandasına çox təşəkkür edirəm. Bizim verilişimizin yaxşı alınmasında böyük rolu olduğu üçün Şərəf Konsept klassik və avantqard üslubunun birgə mükəmməl uyumu yalnız buradadır. Təşəkkürlər. Sizi xoş gördük bir daha Azər müəllim. Çox sağ olun. Bizim gözəl xalq mahnılarımız var. Yenə də vətəni tərənnüm edən onlardan biri də Ay Laçın, Can Laçın. Buyurun Azər müəllim. Bəli. Mən çoxdan arzu edirdim bu mahnını oxuyum. Açığın deyim, mən əvvəllər elə bilirdim ki, bu mahnı Laçın rayonuna həsr olunub. Amma çox araşdırmalar elədim, çox yazılara baxdım, məntiqə əsaslandım. Fikrət Əmirovun rayonlardan ekspedisiyaya getdiyi notu araşdırdım. Bəli. Və aydın oldu ki, bu Laçın cəsarət, gözəllik bu mənada deyilən sözdür. Və hətta Fikrət Əmirovun yazdığı o notlarda da Laçın kiçik hərflərindir.
Ay Laçın. Hə. Laçın kiçik hərflərdən. Yəni isim deyil, səhvdir. Başa düşdüm. Keyfiyyətdir, xarakterdir. Hə. Bunu deyək ki, qoy insanlar bilsin. Çox düzdür. Gözəl danışırsınız Azər müəllim. Çox. Əslində indi kiminsə ürəyindən keçirsə Laçın rayonuna ifa etsin, edə bilər. Edə bilər. Bu heç kəsə qadağa qoyulmur. Bəli. Amma mən həqiqəti deyirəm ki, araşdırmalardan sonra aydın oldu ki, bu gözəllik, bu cəsarət mənasındadır. Maraqlı tarixçədir. Bəli. Ona görə də mən bunun klipini çəkəndə mən bunu həmin o içərisini, məğzini açmağa çalışmışam. Əslində burada söhbət Araz çayı sahillərindən gedir. Araz üstə, buz üstə, kabab yanar köz üstə. Sonra qoy məni öldürsünlər. Bir ala göz yar üstə. Bəli. Sonra ikinci bəndi də yenə də Araz haqqındadır. Və kitabda da, Fikrət Əmirovun tərtib etdiyi kitabda da elə həmin bənd gedir. Araz üstə, buz üstə. Mən bura dramaturji xəttin biraz da inkişafa getməsi üçün 2014-cü ildə lenti alanda Arazı ayırdılar bəndini daxil etdim. Bəli. Bu mənim tərəfindən daxil olub həmin mahnıya. Bəli. Öncədən yox idi. Arazı ayırdılar bəndi başqa bir mahnıda gedirdi. Bəli. Bayatısı. Onu daxil etdim bu mahnıya və bunun sonuncu, üçüncü bəndi o dramaturji xəttin inkişafı üçün çox böyük bir kömək oldu. Hə, yəni söhbətim nədir? Sözüm ondadır ki, bu Araz çayı ətrafından gedir və burada böyük Azərbaycan ideyası var. Böyük Azərbaycan, bütöv Azərbaycan ideyası ilə də çəkilib. Seyr edənlər, klipi YouTube kanalında seyr edənlər, hamısı bunu bildilər, başa düşdülər, anladılar və qiymətləndirdilər. Hə, mən bütün izləyicilərə də dərin təşəkkürümü bildirirəm. Bu klip mənim həyatımda ən belə istədiyim, arzusunda olduğum kliplərdən biri idi. Neçə ildir buna hazırlaşırdım, amma çəkə bilmirdim. Biraz maddi vəsait də lazım idi. Axırda gördüm ki, nəsə tapmışam, əlimdə əldə eləmişəm, tez bu klipi çəkim. Və çəkdim, hətta bu klip iki fəsildə çəkildi. Bir qışda çəkildi, bir də yayda. Arada hətta mən ürək əməliyyatı da keçirdim. Biz bu arada danışacaq Azər müəllim. Hə, ürək əməliyyatı da keçirdim. Hə, sonra ürək əməliyyatından sonra onu yay çəkilişlərində özümü biraz toparlayıb yay çəkilişlərində elədim. Və nəticədə belə bir klip alındı. Bütöv Azərbaycan ideyası ilə çəkilmiş bir klip. Gəlin klipdən bir neçə dəqiqəlik də olsa görüntülərə baxaq, sonra biz söhbətimizi davam etdirəcək. Sponsor Final Çay. O bir klassikadır. Xüsusi sponsor. Rahatlıq və mənəvi zövq bir arada. Şərəf konsept. Özəl. Əziz dostlar, ARB TV-də özəl davam edir. Bugün bizim özəl qonağımız dəyərli Azərbaycanın və Dağıstanın xalq artisti Professor Azər Zeynalovdur. Biz izlədik klipi və bu anda diqqətimi çəkən sizin bugünkü günlə də ayaqlaşmağınız oldu. Sizin çox yaxşı YouTube səhifəniz var. Hansı ki, bütün yenilikləriniz,
bütün çıxışlarınız, klipləriniz orada yaxşı keyfiyyətdə yayımlanır və deyəsən, bu işdə sizə övladınız kömək edir. Bəli, övladlarım da mənə çox kömək edirlər. Elə bu klipdən danışarkən onun ssenari müəllifi və rejissorluğu mənə aiddir. Övladlarım peşələri rejissorluq olsa da, onlar bu işdə mənə operator kimi kömək ediblər. Nə yaxşı. Hə, elə bir yerdə bir-birimizi yarı sözdən başa düşürdük. Biraz işin də tez əmələ gəlməsində bunun böyük köməyi oldu mənə. Hə, belə. Çox yaxşı. Azər müəllim, mən sizə təşəkkür edirəm gəldiyiniz üçün. Həmişə belə gümra, həmişə belə sağlam və sevincli olun. Bayaq söylədiniz, amma indi istəyirəm biraz ətraflı danışasınız. Bildiyimiz qədərilə bunu mətbuat da yazdı, ürək əməliyyatı keçirdiniz. Necə hiss edirsiniz özünüzü? Biraz bu barədə danışın. Çox yaxşı indi hiss edirəm özümü, amma deyim ki, o ürək ağrısı tutanda çox dözülməz bir ağrıydı. 6 ay artıq keçdi üstündən. 6 ay artıq keçdi. Və mən bu arada öz həkimlərimə də minnətdarlığımı etmək istəyirəm. Başda Anar Əmrah, bizim uzman doktorumuz olmaq şərti ilə bütün həkimlərimə minnətdaram. Onlar təmənnasız olaraq çox ağır bir əməliyyatı mənə etdilər. Ürəyimin bir neçə damarı dəyişdi. Və bugün mən özümü çox yaxşı hiss edirəm. Çox yaxşı. Mən də sizin həkimlərinizə təşəkkür edirəm ki, bizim dəyərli sənətkarımızın bax belə gümra sağlam olmasında əməkləri var. Amma öncə Tanrı, öncə Allah, yaşayın, yaradın. O məşhur mahnıda deyildiyi kimi, ürək deyir, yaşa hələ. Azər müəllim, qarşıda hələ çox mahnılar var. Qarşıda hələ İnşallah. Çox nəğmələr var ki, bizi cuşa gətirəcək, bizdə vətən sevgisi, vətən eşqi oyadacaq olan mahnılar. Qarşımda bir kitab var, bu özəl media kitabıdır. Burada sizdən öncə gələn qonaqlarımızın xatirələri var. Hansı ki, bu yaxın bir saat ərzində nə hisslər keçirdisə, nə duyğular yaşadısa, onu bu kitaba belə deyək, həkk etdi. Sıra sizindir, Azər müəllim. Çox təşəkkür edirəm, çox minnətdaram gəldiyiniz üçün. Yaşayın, yaradın. Və bizi sevindirin. Çox sağ olun. Mən də çox şadam bugünkü sizdən görüşdən. Məni tamaşaçılarımızla da görüşdürdünüz və ürəyimizi bölüşdük. Eynən. Ürəyimizi açdıq. Nəsə, artıq neçə vaxtdır mən efirlərdə az-az görünürdüm. Arada getmişəm, efirlərdə iştirakım olub. Amma bu geniş bir görüş oldu. Bəli. Geniş bir görüş oldu və tamaşaçıları da bir daha salamlayıram, xalqımıza gözəl günlər arzu edirəm və inanıram ki, elə belə də olacaq. Təşəkkür edirəm. Əziz dostlar, ARB TV-də özələ baxdınız. Mən bir daha bütün Azərbaycanı, bütöv Azərbaycanı, biz artıq bütöv yaxın, təbrik edirəm. Qoy bundan sonra Azərbaycan yalnız, bax, bugünkü kimi gözəl və özəl günlər qeyd etsin. Gecəniz xeyrə qalsın. Sponsor Final Çay. O bir klassikadır. Xüsusi sponsor. Rahatlıq və mənəvi zövq bir arada. Şərəf konsept.